Azerbaycan ordusunun daha 5 hərbi qulluqçusu minaya düşüb. İGAZ reporta istinadən xəbər verir ki, hadisə Tərtər rayonunun Talış kəndi istiqamətində baş verib. Belə ki, N saylı hərbi hissənin komandiri Polkovnik Leytenant Kamil Duniyev, həmin hərbi hissənin leytenantı Həsən Əhmədov müddətdən artıq həqiqi xidmət hərbi qulluqçuları Sərxan Qəribov, İlşad Orucov və Məhərrəm Ağayev minaya düşüblər. Hadisə zamanı hərbi qulluqçular ağır xəsarətlər alıblar və hərbi hospitala təxliyə olunublar. Kamil Duniyevin ayağı amputasiya edilib. Faktla bağlı cinayət işi başlanılıb. Araşdırma aparılır.